Ağalar, sizə bir dənə maşın təqdim edirəm ki, hansı ki bu maşın əjdaha, yəni pis necə, polnu fulun fuludur, avtobioqraf nə deyirsiz ondandır. Maşın avtobioqrafdır, 2020-ci ildir, 5 motordur, Land Rover RR Sport. Maşın ön hissəsində heç bir dəymişi təsadüfü yoxdur maşının ön hissəsində. Maşının sağ hissəsində heç bir dəymiş təsadüfü yoxdur. 67.500 dirhəmlə müzadəyə daxil olur maşın. Cəmi 39.200 yol gedib avtobioqrafdır. P525 Kuzadır. Maşın arxa hissəsində isə belə bir təsadüfü var. Boş şeydir. Bir dənə sipərdir. Vəsyo, bu qədər. Bir dənə bir-iki işlər görüləcək, xırda-para işlər, vəsyo. Yəni özünüzü qorxmayın. Bu maşın üçün bu heç bir şey demək olar ki. Bu minə alt hissə salınacaq, başqa heç nə. Maşında açarsı daxil olma, kör nöqtənin sensoru, 360 dərəcə kamerası, yəni say-say qurtarmaz da bu maşın funksiyaları. Belə qaralı qırmızı salonu, meridian səs sistemi, head-up display, LED priboru, monitoru, sunroofu, oturacaqların isidilmə, soyudulması, oturacaqların yaddaş paketi, elektron idarə olunması, elektron əl əyləci. Maşının ilə panoramik sunroofuna baxın nə boydadır. Kim istəsə bizlə əlaqə saxlasın. Oturacaq isitmə, soyutma, hər bir şey mövcuddur. Cruise kontrolu, maşının vinilslərlə bölüşüm. Kim istəsə bizlə əlaqə saxlasın. Maşını çox gözəl bir dənə qiymətə əldə eləyək sizin üçün göndərək. Buradan nəsə çıxır görsənmir. Görün belə. Belə göstərim sizə göstərməyə çalışım. Kim istəsə bizlə əlaqə saxlasın. Maşın çox gözəl qiymətə oynayaq, əldə edək sizin üçün göndərək.